Min bir dərdin dərmanı lirik dağlarından yığılan əsil meşə balı kimi müalicəvi baldan əldə eləmək istəsə aracı coşqan ilə əlaqə saxlaya bilər. 053-81-2571 ünvana çatdırılma pulsuzdur. İnfo Xəbər kanalımıza hoş gəlmişsiniz. Kanalımıza abunə olmağı və videolarımızı bəyənib yorumlarda Qarabağ Azərbaycandır yazmağı unutmayın. Öncədən hər kəsə təşəkkürlər. Bugün Ermənistanın başnaziri Nikol Paşinyan, Xankəndidəki separatçı cinayətkar dəstənin rəhbəri Arayak Artunyan və onun özü ilə gətirdiyi nümayəndə heyəti ilə görüşüb. Başnazirin iqamətgahında keçirilən görüş bir sıra ziddiyyətli və maraqlı məqamlarla zəngindi. Görüş başlayan kimi Paşinyan onları əmin etməyə başlayıb ki, münaqişənin tənzimlənməsinin onlara da xeyri dəyəcək. O, andaman edib ki, separatçılardan gizli heç bir danışıq, razılaşma yoxdur. Danışıqları gizli aparmaq sadəcə məntiqi deyil. Bunu təsəvvür eləmək sadəcə mümkün deyil, deyə Paşinyan vurğulayıb. Başnazir ötən həftə hökumətin iclasında dediyi fikirləri yenə təkrarlayıb. Bildirib ki, 2020-ci il noyabrın 9-undan bəri Dağlıq Qarabağın tənzimlənməsinə dair bircə layihə, yaxud onun qaralama variantı masa üstündə olmayıb. Paşinyan doğru deyir, çünki Azərbaycan rəhbərliyi Ermənistanla müzakirələr çərçivəsində Qarabağın statusuna dair hər hansı təklifin qəbul edilməz olduğunu bəyan edib. Prezident İlham Əliyev dəfələrlə deyib ki, Qarabağa hər hansı status verilməyəcək və rəsmi Bakı uzun illər danışıqlar prosesini bu yöndə aparmış Minsk qrupu ilə diplomatik təmasları ən aşağı səviyyəyə indirib. Görüşdə separatçıların rəhbəri Artunyan Paşinyanı diqqətlə dinləsə də onun dediklərinə açıq-aşkar inamsızlıq nümayiş etdirib. O, Ermənistanla Azərbaycanın sülh gündəliyini qəbul etdiklərini, amma Qarabağ ermənilərinin öz müqəddəratını təyin etməklə bağlı hüququnun tanınmasında qeyd şərtə və güzəştə yer olmadığını təkrar edib. Paşinyan isə baş separatçının dediklərindən narazı qalıb. Dərhal əlavə edib ki, sülh gündəliyi heç də məğlubiyyət gündəliyi deyil. Başnazir daha sonra müharibədə Ermənistanın və separatçıların üzləşdiyi biabırçı məğlubiyyəti Artunyana xatırlatmağı lazım bilib. Sülh gündəliyi, müharibə dəhşətlərinin, post-müharibə çətinliklərinin ötəsindən gəlinməsi, xalqın təhlükəsizliyi, hüquq və gələcəyinin təmin olunması gündəliyidir. Paşinyan dolayısıyla izah edib ki, sülh olmasa alternativi müharibədir. Ermənistan heç 44 günlük müharibənin dağıntılarının altından çıxa bilməyib. Bunun üçün mütləq Azərbaycanla sülh bağlamaq lazımdır. Azərbaycan Prezidenti İlham Əliyevin elə bugünkü çıxışında dediyi fikirlər Paşinyanın argumentlərini kükləndirə bilər. Bölgədə yaşayan ermənilər vahid Azərbaycan dövlətində iqtisadi inkişafda iştirak edə, özlərini daha təhlükəsiz və rahat hiss edə bilərlər. Amma bunun üçün ilk növbədə separatizm meyillərinə son qoymalı, reallıqları anlamalıdırlar. Düşmənçiliyə son qoymalı, separatçıları təcrid etməlidirlər. Bunun da faydasını görəcəklər. Ermənistan-Azərbaycan arasında 44 gün davam edən müharibənin qalibi kimi Azərbaycan zəfər əldə edən dövlət olmaqla yanaşı, beynəlxalq hüququn norma və prinsiplərinə uyğun, həmçinin Ermənistanın da bir dövlət kimi əleyhinə bir bəndin belə ehtiva olunmadığı 5 maddəli sülh paketini bu ölkəyə təqdim etdi. Müxtəlif vaxtlarda Ermənistandan bu təkliflə bağlı qeyri-stabil verilən mesajlardan bəzən konstruktiv, bəzənsə radikal dəyişiklik edilərək qeyri-konstruktiv ritorikanın şahidi olduqsa, müharibədə uduzmasına baxmayaraq, ölkənin baş naziri postuna yenidən seçilən Nikol Paşinyan Brüssel danışıqlarından sonra sülh razılığı ilə bağlı olduqca müsbət mesajlar verdi. Bunu Milli Azad açıqlamasında politoloq Şəbnəm Həsənova deyib. O bildirib ki, keçmiş Qarabağ klanı sülhə mane ola bilməyəcək. Ermənistanda keçmiş Qarabağ klanının iştirakı ilə keçirilməyə başlanan aksiyalar səngimir. Bu aksiyalarda aktiv iştirakçılar bütövlükdə yaranmış reallıqları qəbul etməyən, revanşist fikirlərindən hənədən çəkməyən və ümumiyyətlə Azərbaycan və Türkiyə ilə düşmənçiliyin daha da dərinləşdirilməsində soyqırımlarda birbaşa əli olan Köçəryan Sarkisyan cütlüyüdür.
Əsas məsələ ondan ibarətdir ki, Qarabağ klanı Azərbaycan torpaqlarından işğaldan azad olunmasını həzm edə bilməməklə yanaşı, Qarabağın tamamilə əldən çıxdığını qəbul etmək istəmirlər. Post-müharibə dövründə baş tutan heç bir danışıqda, sənəddə Qarabağ üçün hər hansı bir statusun nəzərdə tutulmaması onu deməyə əsas verir ki, bölgədə yaşayan ermənilər Azərbaycan vətəndaşlığını qəbul etməli, Azərbaycanın qanunlarına tabi olmalıdırlar. Bununla bağlı Prezident İlham Əliyev bildirdi ki, Qarabağdakı ermənilərdən də çox müsbət siqnallar gəlir. Qarabağ klanı isə bu aydın reallıqla barışmaq istəmir. Paşinyana təziklər edən Sarkisyan və Köçəryan eyni senarini vaxtı ilə Ter Petrosyana qarşı dayata keçirmişdilər. Lakin indi Azərbaycan o vaxtki Azərbaycan olmadığı qədər dövlətimiz vəziyyəti kökündən dəyişməklə kifayətlənməyib, şərtləri də özü diktə edir. Eyni senar ilə yenidən hərəkətə keçən bu klan indi arzularını gerçəkləşdirə bilməyəcək. Bu baxımdan da Azərbaycanın iradəsi ilə davam edən sülh danışıqları Sarkisyan və Köçəryanın illər ərzində qurduğu ümidlərini, puç, bütün planlarını isə kökündən alt-üst edir. Onların məqsədi ondan ibarətdir ki, gərginliyi maksimum səviyyədə qoruyub saxlasınlar. Lakin təsir mexanizmləri zəif olduğu qədər həm də daxili dəstək yoxdur. Xalq məğlub olsa belə, ondan sonraki proseslərə nəzarəti yenidən Paşinyana verdi. Xarici dəstək də onların daha öncəki illərdə aldığı qədər deyil. İstənilən, gözlənilən, ümid edilən heç bir planları baş tutmur. Ən əsası isə Azərbaycan hər tərəfli iş görməklə bu planlara və meyllərə imkan vermir. Azərbaycan ordusu da ən strateji yerlərdə möhkəmlənib, yəni istənilən təxribatın qarşısı dərhal alınır. Bu, digər tərəfdən də vasitəçilərin də reallığı qəbul etməsi Azərbaycanın beynəlxalq siyasətli iradəsinin nəticəsidir. Odur ki, Azərbaycanın prosesləri hər tərəfli nəzarəti mövcud durumu keçmişə doğru aparmağın mümkünsüzlüyünü sübut edir. Prezident İlham Əliyev bildirdi ki, Bakı və İrəvanın nümayəndələri mayın əvvəllərində Brüsseldə görüşə bilərlər və dövlət başçımız onu da əlavə etdi ki, Azərbaycan-Ermənistan birgə işçi qruplarının görüşü keçiləcəyi gözlənilir. Odur ki, Ermənistan yaranmış mümkün şəraitdən istifadə etməlidir. Rusiyanın Ukrayna üzərində qəlibə münasibəti ilə gələn ay Moskvada hərbi parad keçirmək planları artıq reallıqdan uzaqlaşır. Əksinə, iyun ayının sonlarına doğru Rusiya hücum edən dövlətdən müdafiə olunan ölkəyə çevrilə bilər. Kırıma, Donbasa nəzarəti tamamilə itirə bilər. Ukrayna savaşı ətrafında hərbi siyasi situasiya böyük sürətlə dəyişməkdə davam edir. Artıq savaşın birbaşa iştirakçılarının Ukrayna və Rusiyanın mövqelərində də ciddi dəyişikliklər müşahidə olunur və bu Ukrayna savaşında döyüş nöqtəsinin yaxınlaşmaqda olmasından xəbər verir. Məsələ ondadır ki, savaşın ilk həftələrində Ukrayna prezidenti Vladimir Zelenski İsrarla atəşkəsdən, sülh danışıqlarından və Kreml sahibi Vladimir Putinlə iki tərəfli görüşün vacibliyindən danışırdı. Ancaq indi rəsmi Kiyev öz mövqeyini ciddi şəkildə dəyişib, prezident Zelenski artıq əvvəlki kimi sülh danışıqlarına can atmır. Əksinə, indi Kırım yarımadası və Donbasa daxil olmaqla Ukrayna ərazisinin Rusiya işğalından tamamilə azad edilməsi əsas hədəf kimi gündəmə gətirilib. Maraqlıdır ki, hazırda Rusiya və Ukrayna prezidentləri arasında rolların dəyişməkdə olduğu da qətiyyən diqqətdən yayınmır. Belə ki, indi sülh danışıqları rəsmi Kiyevin deyilməz, Rusiya prezidenti Putinin gündəm mövzusudur. Kreml sahibi savaşın dayandırılmasının mümkün yollarını indi daha israrla axtarmağa başlayıb. Üstəlik, rəsmi Kiyevi Ukraynanı dəstəkləyən Rusiya əleyhinə beynəlxalq koalisiyanı sülh danışıqları prosesini pozmaqla suçluyur. Belə anlaşılır ki, Ukrayna savaşı uzandıqca zəifləyən Rusiyanın bu müharibədən Kırım, Yarımadası və Donbasa nəzarəti də itirəcək çıxa biləcəyini artıq Kremlində də anlamağa başlayıblar. Ona görə də Kremlində artıq tələsir. Rəsmi Kiyev Rusiyanın maraqlarına uyğun məzmunda sülh sazişinə məcbur etməyə can atır. Halbuki Rusiyanın zəiflədiyini hiss edən və Ukraynanın qalib gələ biləcəyinə inanmağa başlayan rəsmi Kiyev Kreml üçün danışıqları ilə bağlı çağırışlarına etinasız yanaşır. Onu da qeyd etmək lazımdır ki,
Ukrayna savaşının başladığı ilk günlərdə vəziyyətin belə köklü şəkildə dəyişə biləcəyinə heç kim inanmasa. Hətta indi məlum olur ki, Rusiyanın hərbi təcavüzünün ilk saatlarında ABŞ və Qərb rəsmi Kiyevdən heç olmasa 3 gün müqavimət göstərin xahişini edib. Artıq ABŞ və Qərbin də Ukrayna savaşına yanaşma tərzi də ciddi şəkildə dəyişib. Rusiyanın hərbi aqressiyasını tab gətirən Ukraynaya təşəkkür etməli yanaşı, ABŞ və Qərb Ukraynanın silahlandırılması prosesində də növbəti mərhələyə start verilib. Belə ki, son vaxtlara qədər Ukraynaya özünü müdafiə edə biləcəyi silahlar göndərildi. İndi isə Ukraynaya Rusiya üzərində hərbi qələbəni təmin edə biləcək hücum silahları göndərilir.